Ən birinci təqvalı olmaqda çağıran. Ümumən, müsəlmanlar, əgər vəziyyətlərində baxsan müsəlman aləminin, İslam aləmini, görürsən vəziyyət çox da yaxşı deyil. Vəziyyətləri qəribədir. Hər yanda alınmır müsəlmanlarda, hər yanda uduzurlar və işləri gedmir. Və təbii ki, bu nədən, nə üçün belədir? Məyər İslam dini belədir, İslam dini məyər zəif dindir ki, belə vəziyyətə düşmüşük, cavab yox. Yaxşı onda nədir səbəb? Bəlkə azıq biz. Cavab yox, azı deyilik. Çoxuq. Yaxşı onda nədədir səbəb? Çünki bu kafirlər elədir ki, neynə səndə olarsın, yenə səndə razı deyirlər. Yenə onlar öz tərəflərinə ancaq müdaxil edirlər, kafirləri. Və məsələn, fikir versən, torpaqlarımız işğal ediləndən sonra, hansı ki, haqq bizim tərəfdədir. Lakin indiyəcən, öz haqqımızı tələb edə bilmirik. Səbəb nədir? Səbəb odur ki, çünki biz müsəlmanıq. Ona görə. Allah subhanahu teala buyurur وَلَنْ تَرْضَ عَنْكَ الْيَهُودُ وَلَنْ نَصَارَى حَتَّى تَتَّبِعَ مِلَّتَهُمْ. Allah subhanahu teala Bəqərə suresinin 120. ayəsində buyurur وَلَنْ تَرْضَ heç vaxt, lən heç vaxt heç vaxt səndən Yahudilər, Nəsranilər razı olmazlar. Bir dənə halda razı ola bilərlər. Hətta tətbiqa millətəhum. Əgər sən bir dənə olan millətinə tabi olsun, yəni dinlərin qəbulləsən. O vaxt onlar bizdə razı olarlar. Lakin nə vaxtda ki, qəbul etmək üçün razı olmayacaqlar. Ona görə məsələn, fikir versəz, elə bilirsiniz o, xüsusən müsəlman ölkələrində bu nəsraniliyə, yəni xristiyanlıq hələ belə yayılır. Məqsəd var, xristiyanlaşdırılmaq, sonra torpaqdan yaddan çıxarmaq və sonra özlərinə tabi eləmək. Gətirib onu çıxardır. Lakin çoxsu bilmir bunu. Bu proses yavaş-yavaşdır gedir. Deməli, çıxış yolu nədir möhtərəm qardaşlar? Bu çətin vəziyyətdə müsəlmanların çətin vəziyyətində çıxış yolu nədir? Çıxış yolu dinə qayıtmaqdır. İslam dininə. Başqa dinə yox. Çünki Allah subhanahu teala bizə kömək eləməz. Hətta biz ona kömək etməyincə. Allaha kömək, yəni onun əmirlərini yerinə yetirməyincə, mənim üçün o rəsulun və onun və rəsulunun çəkindiyi şeylərdən çəkinməyincə, Allahın köməyinə layiq olmaq lazımdır. Görünür, biz həm layiq deyilik ona. Ona görə möhtərəm qardaşlar, baxmayaraq, onlar bizə müsəlman deyirlər, kafirlər. Danışanı bizə müsəlman deyirlər. Gəlin baxa, biz o müsəlmanlardanıq, həqiqi müsəlmanlardanıq. İndi müsəlman ancaq addır, ad qalır. Amma həqiqi müsəlman çox azdır. Baxmayaraq, müsəlmanlar çoxdur, zahirən. Amma onların içində həqiqi müsəlmanlar azdır. Və Rasul sağasən xəbər verir. O vaxt ki, soruşandı ki, bəs çətinliklər olacaq.
Dediler ki ya Resulallah, biz meğer az olacağız. Resul sallallahu aleyhi ve sellem dedi ki yok, siz çok olacaksınız. O denizdeki köpükler kadar. Denizin adı köpükler olur, o kadar. Lakin dalga size alacağı, atacağı, o da o tarafa, bu kalayı vuracağı, o bir dalga gelip bu birisi kalaya. Faydası olmayacak çok olmanın. Lakin İslam'ın evveller fikirleri ise Müslümanlar az mıydı? Lakin kafirler çok. Lakin Müslümanlar galip gelirdi. Neredeydi sebep? Çünkü onlar birinci dini götürmüşler üzerine. Taat var idi, iman, Allah korkusu, takva, Resul sallallahu aleyhi ve sellem tabi olma. Çok tersi ki bu yoktu Müslüman cemiyetlerinde. Öyle şeyler görürsen Müslüman cemiyetinde kafirlerin ülkesine gelsen öyle şeyler görmezsen. Çok teessüf. Allah-u Teala köleliyir Müslümana. Allah subhanahu aleyhi ve sellem buyurur ki وَكَانَ حَقَّنَ عَلَيْنَا نَصْرُ الْمُؤْمِنِينَ Allah-u Teala diyor ki bana hak oldu, vacip oldu ki müminlere, müminlere köle elemeyin. Lakin müminlere mümin olmak lazımdır. Allah'ın köleni istediyse mümin olmak lazımdır. Ki layık olasın Allah'ın kömeğine. Neyse ki Allah subhanahu aleyhi kömeği neyip? Eğer tarife fikir verirsek, Allah kömeği eliyip Bedir'de, Huneyn'de, Mekke'nin fethi vesaire. Neyse ki kömeği eledi? Çünkü onlar Allah'a kömeği eliyipler. Ona göre mühterem kardeşler, ayıp haradadır. Biz ayıbı harada aktarmalıyız. Eyb aktarmalıyız özümüzde. Müslümanlar yeri özlerinde aksında eybi. Eyb Müslümanların üzerindedir. İslamlıdır. Eğer kömek istiyorsan Allah'a kömeyle. Allah'a kömeyle yani ona itaat ile. Ki Allah sana kömeylesin. Allah'a itaat onu emirlerin yerine getir. Dinle yok. Emirlerin yerine getir. Peygamber sana olsa emirlerin yerine getir. Ve çekin, dillah şeylerden çekin. Eğer fikir versen Müslümanların halına sal. Sual, onlar hamı Allah'a itaat edenlerdi? Yok. Allah subhanahu aleyhi buyurur. İnna lenansuru rusulana vellezine amanu. Allah subhanahu aleyhi ayet. Allah subhanahu aleyhi buyurur Gafir suresi 51. ayetinde. Allah Teala buyurur ki biz öz Resullarımıza ve iman ehline kömek edirik. Demeli Allah'tan kömek eğer istiyorsan gelsin en birinci şart odur ki iman olmalıdır. İman ehli olasan. Bu en birinci Allah'tan kömeğin kazanmanın şartlarından biridir. İman ehli. İman yani neyse bilen demeyin ben Allah'a inandım kurtardı. Ben günah etmem, kalbim temizdi. İman ehli. İman, mümin olmak. İbadet ehli olmak. Eğer Allah'tan kömek istiyorsan birinci gereği bu sıfata nail olasan. Allah Teala Kur'an-ı Kerim'de beyanlayıp Hasan Allah kömek eliyor öz kullarına. Ve o kullar beyanlayıp kullar hansı sıfatlara nail olmalıdırlar ki Allah Teala onları kömek eylesin. Beyanlayayım Kur'an-ı Kerim'de. Hac suresi. Hac suresi 41 ve 41. ayeler. Allah subhanahu aleyhi buyurur. Le yansurannallahu men yansuru. İnna Allah le kaviyyun aziz. Allah Teala Hac suresinin 40. ayesinde buyurur. Allah Teala kim ona kömek eder? Allah Teala kömek eder ona. And içir. Diyor ki ben kömek ederim. Kim bana kömek etse.
Çünkü o aziz ve kuvvetli. Hakikaten o aziz ve kuvvetlidir. Hazmetli ve kuvvetlidir. Yani onun kuvvetine şak etme. Lakin şart odur ki sen ona kömek eylesen. Ona kömek eyle başlasın ki sana ihtiyacı var onun. Yok, ihtiyacı yok. Lakin öyle de değil ki öyle kömek hele böyle gelsin. Havayı şey değil. Ona layık olma lazım. Onun için çalışma lazımdır. Allah Teala da diyor ki bu cür mənim için çalış. Pul istemiyorum senden. Ben sana kömek eyleyeceğim. Ve sonra 41. ayada o vaxt ki dedi ki mən kömək eləyirəm, and içir. Sonra deyir kimlərə? Hansı sifətlərdə olmalıdır ki insan? Allah Teala kömək eləsin. Allah Teala buyur 41. ayada Həc suresinin اَلَّذ۪ينَ اِمَّكَّنَّاهُمْ فِي الْاَرْضِ اَقَامُ الصَّلَاةِ وَاَتَوُ الزَّكَاةِ وَاَمَرُوا بِالْمَعْرُوفِ وَنَهَوْا عَنِ الْمُنْكَرِ وَلِلَّهِ عَقِبَةُ الْاُمُورِ Allah subhanahu teala 41. ayetinde Hac suresini buyurur. O vakti deyir Allah teala kime eləyir? İndi deyir kimlere eləyir? Hansı sıfatı nail olmalıyım? En birinci اِمَّكَّنَّاهُمْ فِي الْاَرْضِ Eğer biz onları yer üzerinde yerleştirsek bir yanda Allah subhanahu teala yer üzerinde yerleştirmek yani Allah'a ibadet etmeyi tek ona ibadet etmeyi ona şerik koşmama iman ehli olma yeryüzünde yer tutma budur en birinci sıfat budur اِمَّكَّنَّاهُمْ فِي الْاَرْضِ demeli yeryüzünde yer tutma ancak ibadetten sonra sayılır dedi ki Allah subhanahu teala bu ayeni şerh etmek için bu kelimeni Nur suresi 55. ayesinde bu şerh edilir ki yeryüzünde yer tutma odur ki, o vaxt sayılır ki, eğer ibadet ehlisən, eğer Allah'a, tek Allah'a ibadet etsin, ona şerif koşmursan, demek sen Allah'a yıksan o yere, onda layıksan kömeğe. En birinci sıfat budur, iman ehli olmak, Allah'a şerif koşmak, tevhid ehli. Sonra Allah subhanahu teala buyurur ki, اِمَّكَّنَّاهُمْ فِي الْاَرْضِ اَقَامُ الصَّلَاةِ İkinci sıfat. Müslümanların ikinci sıfatı Allah Teala'nın kömək olmaq üçün aqamus salah namaz qılalar eğer yeryüzünde yer tutsanız layiqincə yani ibadet ehli olsanız iman ehli namaz qılsanız namaz qılmaq da o demək deyil ki gəlinizin yox namaz qılmaq şərtlərlə sünnətlərlə müstəhirlərlə cemaatla məsciddə Rükunu hakkın vermeyle, secdanın hakkın vermeyle namaz kılmak hasap değil. Ve namaza böyle böyle bakma. İkinci sıfat, eğer namaz kılsalar. Üçüncü sıfat, ve atuz zeka. Zekat verseler. Zekat. Tabi bu imkanlar sundu. Kimin imkanı var zekat vermeye. Allah Teala'dan kömək olmaq üçün üçüncü sıfat zekat verməkdir. Həmçinin Allah Subhanahu buyurur ki sonra nə? Hansı sıfat nail olması? Qutardı, zekat verdi, namaz qıldı, qutardı, nə edir? Dəvət edir. Allah Teala deyir. Wa amaru bil ma'ruf. Sonra insanları yaxşı yola çağırarlar. Bu da deməli dördüncü sıfatdır. Yaxşı yola çağırmaq. Yaxşı yola çağırmaq yəni Allah'ın taatına çağırmaq. Günahlardan çəkindirmək. Əxlaqə çağırmaq. Mədəniyyətə. Mənəviyyatı qüvvətləndirmək. Bu da yaxşı yola çağırmaq. Lakin 5-ci sifət də lazımdır. Wa nahu anil munkar. Və həmçinin asilikdən də, günahlardan da çəkindirmək cəmatı. Bu 5 dənə sifətdir. Asilik, yəni Allaha zidd olan şeylərdən insanları dəvət edib çəkindirmək. Qaydasına, dəvətin qaydasına.
Ba, o vaxt Allah-u Teala kömək edir. Bu sifətlər gəlir, biz qazanaq birinci, müsəlmanlar ümumən. Bordum edir ki, 5 nəfər qazandı, qutardı iş. Yox, müsəlmanlar gəlir, qazana var bu sifəti. Onu görə məhtələn qardaşlar, o vaxt ki, bu sifətlər nail olacaq, o vaxt Allah-u Teala'dan kömək olacaq bizə. Çünki bizim saat müsəlmanlar zəifdirlər hökmdə. Zəifdirlər. Müsəlman kələ zəifdir. Müsəlmanlar qüvvətlənə bilər bilən dinlərlə. Və kafirlər və bunu başa düşür. İstəmirlər din gəlsin. Çünki başqa şey qüvvətləndirə bilməyəcək. Din gəlsə qüvvətlənəcəklər. O yerə görürsən problemlə yaradırlar dinin gəlişi üçün. Cübəl söz söhbətlər atırlar. Müsəlmanlar arasında iki tirəli yayırlar. Üç tirəli, on tirəli, yüz tirəli. Bunlar ne üçündür ki, müsəlmanlar daima ixtilafda olsunlar bir-birlərinə, ayrı olsunlar. Bir-birlərin ixtilafına hansı kimsə 14 əsr bundan qabaq ne inibsə onun söhbətini eləsinlər. Bunlar hamısı üslublardır. Lakin çoxsu bunu bilmir. Və Allah subhanahu teala o vaxt necə dediyi möhtərəm qardaşlar kömək edəcək bizə. Allah teala'nın yenə deyirəm, köməyinə layiq olmaq lazım. Əgər müsəlmanlar bir ucuzurlarsa, demək layiq deyirlər hənə. Allah subhanahu teala vəd edir köməyə. Allah teala buyurur ki, vəd Allah, lə yuxlifullahu vədə. Və ləkinnə əksərən nəsi lə yəlimun. Rum surəsi 6-cı aya. Allah teala buyurur, Allah vədi haqdır. Yəni vəd veribsə, olacaq. Allah vəd edib kömək edəcək. Lakin möminlərə, birinci möminliyin sifətini qazanmaq lazımdır. Və bunlarla, bu 5 dənə sifətlə ancaq qazana bilərsin möminliyin sifətin. Allah subhanahu teala deyir, Allahın vədi haqdır. Lakin çoxsu bunu bilmirlər. Və köməyin də yolu burdur. Allah teala qoyub bu yolu. İbadət yoluna gəlməlisən köməyə. Qazanmaq lazımdır. Bu Allah teala'nın yoludur. Allah teala bu da bu arada buyurur ki: "Sünnət Allah və lən təcidə li sünnətillahi təbdilə." Fət surəsi 23-cü aya. Bu Allah teala'nın yoludur, qoyduğu yol. Və bu yoldan başqa yol tapa bilməzsən. Dəyişik yol, başqa yol tapa bilməzsən. O ixvançılar azad. O yol deyil əslən. Yol budur. Allah subhanət hələ nə deyir? Və onun rəsulu. Ona görə bu sifətlərə birinci nail olmaq lazım möhtərəm qardaşlar. Özə fikir verin. 5 dənə sifət o demək deyil ki, yəni namaz qıldıq. Yox, namaz qılmaq nə deməkdir? Namaz qılmaq o deməkdir ki, fahiş işlərdən çəkinmək, münkər işlərdən çəkinmək. Yəni, bir daha namaz qıl, get günah et, deyilə mən namaz qılanlardan, ha? Yox, namaz qılmaq odur nədir? Namaz qılmaq odur ki, Allah s.ə.v. buyurur ki, inna salatətən hənil fəhşəyi və münkar. Namaz sizi pis işlərdən, münkar, fahiş işlərdən çəkindirər. Əgər bir adam çəkinməsə, deməli, namaz var, hələ faydalanmıyor bu. Namaz qılmıyor hələm o layiqincə. Namaz qılmaq odur. Çox məsələdən çəkinmək. Zəkat vermək öyrə bilmədir ki, verdim qutardı, yox. Zəkat odur ki, daxili təmizlik, paxıllıqdan, həsətdən, əl sıxmaqdan, özünə və malına zərər verməkdən ailəsinə. O deməkdir zəkat vermək. Hələ o deməkdir, öyrə başa düşmək ki, namaz zəkat oldu qutardı. Və həmçinin insanlara yaxşı şeyi əmr etmək. Pişiyyədən çəkindirmək. Bu, İslamın məqsədi möhtərən qardaşı. İslam təmizliyə aparır insanları. Yaxşılığa əmirdir. İslam pisliyə əmirləmir. Fikir verir, deyir, yaxşılığa çağır. Pisliyədən çəkindir. Kimə zərər verirlər? Heç kəsə. Əksinə, buna ehtiyac var. Əgər çağırmasın yaxşılığa, pisliyədən çəkindirməsin, köram gedir. Ona görə bu ayə həmçin mənası nədir?
O vaxt ki Allah Teala dedi, ben size kömək edirəm, eğer siz mənə kömək etsiniz. Ve o vaxt sifətlərin kömək, layiq olan sifətləri dedi, iman əhli olmaq, namaz qılmaq, zəkat vermək, dəvət eləmək, yaxşılığa çağırıb kişilərdən çəkindirmək. Bu o deməkdir ki, eğer siz laf, bunlar olmasa size kömək olmayacaq. Elə söz də, neyə istəyirsiniz? Bunlar olmasa size kömək olmayacaq. Mənası ayan budur. Məndən kömək olmayacaq. Və çox da təəccüblüdür, bunlar olmasa kömək istəyirsən Allah Teala'dan. Allah Teala neş kömək eləmək? Çünki ona kömək eləmək lazım birinci. O adam ki eləmir, heç nə itaat eləmir və Allah Teala kömək istəyir. Çox qəribədir onun vəziyyəti. O şiir elə bilir ki, bir adam tutmuşsa, demirsən ki, işlə mənim üçün. Filan şeylər, işlikləri görməsən, mükafatı verəcəm. Bu adam işləmir və mükafat tələb eləyir. O adamın vəziyyəti ona bənziyir. O adam ki, itaat eləmir və deyir, kömək elə yarar. Bu həmçinin onlara aiddir ki, ibadət eləmirlər. Gedirlər, dua eləyirlər, Allah'a kömək eləyir, nə bilim, qurban kəsirlər. Nə bilim, nəzir verirlər və s. Nələr edirlər? Bilsinlər ki, ibadət yoxdursa, bunlar fayda verməyəcək. Əgər istəyirsən, faydalı olsun bunlar. Laf bunları verməsin, ibadət eləsən, faydalı olacaq inşallah, özü və. Ona görə möhtərəm qardaşlar, çıxış yolu, müsəlmanların çıxış yolu öz dinlərinə qayıtmaqdır, düzgün. Və çox təəssüf ki, müsəlmanlar dinlərinə qayıtmırlar. Dinə qayıtmaq, La ilahə illallah, Muhammed Rasulullah öyrənmək, namazları öyrənmək. İndi namazdan danışır, gülür bəziləri, avamlar. Deyib, buna var, namazdan danışır. Və elə bilir ki, namaz artıq qılanlardan sayılır. Əqam-ı saladır. Avam. Göstərir, avamdır. Namazı öyrənmək lazım. Zəkat. Dinin başqa əhkamlarını, bu demək deyil ki, Allah Teala bu layiq elədi, qeyd elədi, o birisilər aid deyil, yox, dinimizi öyrənmək, birinci müsəlmanlar gəlir öz dinlərini öyrənsinlər, necə lazımdır? Dini öyrənmək nə deməkdir? Dini öyrənmək odur ki, elmin gəlişidir. Elmin gəlişi nədir? Elmin gəlişi odur ki, ixtilaflar həll olmağıdır, batının getməkdir, xurafatın getməkdir, mühəmmatçılıq və s. Savadsızlığın getməkdir, o deməkdir elmin gəlişi. Ona görə birinci müsəlmanlara elmi gətirməlisən. Və yoxsa o sifətdən hələn biz uzaqıq, möhtəmin qatışı, müminin sifətindən. Ona görə Salman-ı Farisi, radiyallahu anhu, sahabilərdən biriydi, Farisi idi. Gəlib oturur məsciddə bir gün, cəmaat eşidir ki, Salman Farisidir, gəlib. Gəlib otururlar, ətrafına başlayırlar. Sonra sual deməyə. Salman Farisi də danışır. Neysə, birdən Salman Farisi görür ki, təxminən bir 1000 nəfər yığılışıb insan. Qalxır, deyir, cəmaat, oturun, oturun. Oturub Yusuf surəsini açır. Başlayır Yusuf surəsini Quran oxumağa, bunlara. Görür ki, heç kəs qalmadı, bir 100 nəfər qaldı ətrafında. Çox təəccüblənir, gözəl söz istəyirlər, amma Allahın kəlamından qaçırlar. Hələn o dövrdə görünəcə. Ona görə indi çox təəssüf. Müsəlmanlar var, amma Qurandan ləzzət almırlar. Qurandan keyf faydalanmırlar. Bəzi də yer hansı kəsli qulağısı mahnılara. Ora bura bizimdir. Yuxuda. Qurana qulaq as. Yuxulara, xəyallatlara qulaq asma. Qurandan ləzzət almaq lazımdır. Salman-ı Farisi radiyallahu anhu Yusuf surəsini oxuyur, deyir, gördüm ki, bir ətrafında 100 nəfər qalıb. Və Rasul Salasın deyir ki, Hud surəsi və onun qardaşları, Hud surəsinin yanındakı surələr məni qozatdı, saçımı ağartdılar. Hələ bir dənə Quran, hələ başqa şeydən danışmırıq. Bax müsəlmanların vəziyyətində, necə uzaq əlim belə şeylərdən. Ona görə bu sifətləri getirmək lazımdır. Məhdən qardaşlar, yol budur. Allah subhanahu teala qoyub, və onun rəsulu, o başqa yol hamısı nağıllardır. Allah subhanahu teala inşallah bizi bu yolda gedənlərdən etsin. Allah subhanahu teala millətimizə idarə etsin.
Allah subhanahu teala o yıllardaki Müslümanlar eziyet çekir. Allah teala onları kömeylesin. Allah subhanahu teala cümleye gelen kardeşlerimizi korusun hatadan, daladan. Hekimin hastası ve Allah subhanahu teala şifa versin. Ve akulu hâzâ estağfirullah li ve lekum ve lisâ ilel muslimin min kulli zâm. Estağfiruhu innehu huvel gafurur rahîm.